Çok maraklı olan bir megam oydu ki Nermin'in zorlanıp sonra yandırılıp öldürüldüğü iddia olunurdu cinayetin izin için. Ve biz həmin vaxtı İlkin'in ailəsindən müsahibə götürəndə İlkin'in atası o vaxt düşün elə, bəlkə bugün üçün də sensasyon olacaq bir fakt səsləndirdi ki, mənim oğlumun o qızı zorlamaq qabiliyyəti yoxdur. Əgər olsaydı, o ailə qurardı və başqa bir həyat yaşayardı. Evləndirmək istədik. Evlənmədi. Artlı bacılar dedi ki, gedib bir nəfəri gətirib qoyacaq bura. Dedi, bu qoyunuzda qalacaq. Bu məndə şübhə yaradır. Heç qabiliyyəti yoxdur. O da görünür, yoxlanıb. Evlənmə qabiliyyəti yoxdur, yəqin ki. Ölkədə ən çox uşaqların haqqı pozulur. Buna nümunə kimi Nərmin cinayətini göstərmək olar. Bu fikirləri Kanal 13-ün rəhbəri Anar Orucov açıq söz verilişində bildirib. O, cinayətkarın tapılması üçün Nərminin ailəsinin tam və düzgün məlumat verməli olduğunu əlavə edib. Orucov həmçinin Nərminin ailəsini İlkin Süleymanovun ailəsi ilə birgə Kanal 13-ün efirində canlı debata çağırıb. Ətraflı video müsahibəni izləyək. Doğrudan faciəvi bir durumdur və bir göstəricisi də elə müzakirə etdiyimiz kimi bu Nərmin cinayətidir. Nərmin cinayətindən bağlı əslində ortada gedən bu qədər səs-küylü, məhkəmə prosesinin olması, kiminsə bununla bağlı tutulması, mən o barədə heç nə deyə bilmərəm ki, bu şəxsin günahı, İlkin Süleymanovun günahı varmı, yoxmu? Amma ortada böyük bir gerçəklik var. Bunu mən əslində heç Kanal 13-ün belə deyim, rəhbəri kimi demək istəmirəm. Elə bir vətəndaş kimi demək istəyirəm. Və fikirləşirəm ki, bizi dinləyən hər kəs də bu fikirə qatılacaqdır ki, Azərbaycanda hüquq mühafizə orqanlarına, Azərbaycanda ədliyyə sisteminə, ədalətə o qədər inam aşağıdır ki, ədliyyə sisteminin, hüquq mühafizə orqanlarının hər hansı bir cinayətdə ittiham elədiyi şəxsə vətəndaş özü özlüyündə bəraət verir. Çünki hər kəsin gözü qabağında hər gün, hər gün olmasa da hər həftə, hər ay günahsız insanların şərlənib tutulmasının nümunələri mövcuddur. Və bir günahsız insanın şərlənib tutulması bütün cəmiyyəti bu fikirə gətirir ki, Nərmin cinayətində də görünür hansısa gizli əllər var, gizli maraqlar var və bu cinayəti kiminsə boynuna yıxmağa çalışırlar və ailəsinin də çox böyük iddialarına görə, mən bu işin içindəyəm, bu işlə bağlı çox böyük, belə deyim ki, siz də qeyd etdiyiniz kimi yol keçmişik, bəlkə yüzlərlə, onlara deməzdim, yüzlərlə çəkilişimiz var bununla bağlı internetdə, hal-hazırda mövcud olan. Və sizə bir məsələn dəqiq demək istəyirəm. Nərmin cinayəti yeni baş verəndə hələ İlkin Süleymanov təzə ittiham olunmuşdu və cəmiyyətdə fikir bir mənalı deyil idi. İdi də bir mənalı deyil, amma çoxluq düşünür ki, əslində bu məsələdə İlkin Süleymanovun ola bilər ki, böyük ehtimalla günahı yoxdur. Çox maraqlı olan bir məqam oydu ki, Nərminin zorlanıb sonra yandırılıb öldürüldüyü iddia olunurdu cinayətin izin itirilməsi üçün. Və biz həmin vaxtı İlkin'in ailəsindən müsahibə götürəndə İlkin'in atası o vaxt düşün elə, bəlkə bugün üçün də sensasyon olacaq bir fakt səsləndirdi ki, mənim oğlumun o qızı zorlamaq qabiliyyəti yoxdur. Əgər olsaydı, o ailə qurardı və başqa bir həyat yaşayardı. İnanın ki, bu material çox qısa bir müddət ərzində bir neçə yüz min baxış yığdı. Hətta milyona yaxınlaşmışdı o materialın baxış sayı. Və mən çox çeşidli yerlərdən mesajlar və zənglər almağa başladım ki, çox xahiş edirlər israrla ki, o videonun yayılmasını dayandıraq biz. Çünki bu istintaqın gedişini tamamilə alt-üst eləyirdi. Sadəcə bir fakt. Bu hamımızı şübhəyə salmaqdadır ki, ciddi bir şübhə yaratmaqdadır ki, doğrudan da ilkin cinayətində və ümumiyyətlə uşaqlara qarşı baş verən bir çox cinayətlərdə bəlkə də təqsirli bilinərək həbsə atılan, işgəncələr görən, cinayətin boynuna qoyulması üçün türlü-türlü baskılara məruz qalan insanlar heç də o cinayətin gerçək arxasında duran insanlar və onu törədənlər deyil. Bu efir vasitəsilə mən Nərminin ailəsini Kanal 13-ə müsahibə verməyə dəvət edirəm. Eləcə də qaranlıq məsələlərlə, mübahisəli məsələlərlə bağlı İlkin ailəsindən bir debata dəvət edirəm. Debat, hətta onlar bir otaqda olmaq istəməsələr belə debatı virtual təşkil edə bilərik. Bir-birinin ittihamlarına və suallarına cavab versinlər burada. Bizim Kanal 13 olaraq məqsədimiz cəmiyyətin güzgüsü olmaqdır. Baş verənləri Azərbaycan cəmiyyətinə olduğu kimi çatdırmaqdır. Təhrif etmədən çatdırmaqdır. Biz heç kimin günahsız və günahkar olmasını iddia edə bilmirik, bilmərik də. Bizim burada atacağımız addım
cəmiyyətdə baş verən prosesləri, cəmiyyətin mövqeyini, aktivistlərin mövqeyini, hüquqşünasların mövqeyini, eləcə də məhkəmədə baş verən prosesləri çatdırmaqdır. Çox təəssüf ki, son zamanlar sizin birbaşa sualınız cavabı olaraq deyim ki, Nərminin ailəsi bir çox mətbuat qurumlarına, yəqin ki, əksər mətbuat qurumları hansılar ki, bu məhkəmə prosesində daha çox işıqlandırdıqları məsələlər ilkinin lehinə olubdur. Onlara açıqlama verməkdən imtina eləyirlər və mən ehtimal edirəm ki, əslində bəzi suallar da var ki, o suallara cavab verməkdən də çəkinirlər. Çünki mən indi səsləndirmək istəmirəm, çünki burada konkret olaraq oponentim yoxdur ki, kim ki bizi hansısa Nərminin ailəsini müdafiə eləmək istəsin. Ona görə mən Nərminin ailəsinə qarşı hansı suallar verəcəyimi və onların nədə, hansı məsələyə aydınlıq gətirəcəkləri ilə bağlı bir fikir söyləmək istəmirəm. Amma deyəcəyim odur ki, çox net konkret suallar var. O suallara cavab versələr, onlar bu cinayətin açılmasına yardım etmiş olarlar. Və biz əslində bu işdə ilkini müdafiə eləmirik. Biz Nərminin hüquqlarının daha yaxşı müdafiə olunması üçün, daha ədalətli müdafiə olunması üçün Nərminin gerçək qatilini tapmaq istəyirik. Tapılmasına yardım etmək istəyirik. İlkinin ailəsi davamlı şəkildə arqumentlər göstərir ki, bu ardıcıl olaraq bu faktlara görə ilkin cinayətkar deyil. Və o zaman qarşı tərəfə ünvanlanacaq suallar var. Hansı ki, qarşı tərəfdə bir neçə dəfə fikir dəyişkənliyi olubdur. Və onlar bu məsələlərə aydınlıq gətirsələr, biz birlikdə bu cəmiyyət olaraq daha tez və daha qısa müddətdə və daha ədalətli şəkildə düşünürəm ki, bu cinayətin açılmasında media olaraq öz töhfəmizi verə bilərik. Ona görə də qapımız açıqdır. Necə ki, ilkinin ailəsi biz də istədiyi vaxt çıxış eləyə bilir. Efir imkanı verdik. Mən Nərminin ailəsini dəvət edirəm. Və Nərminin ailəsini müdafiə edənləri dəvət edirəm ki, bu suallara cavab versinlər.